Göygöl rayonunun polis və prokurorluq əməkdaşları tərəfindən həyata keçirilmiş təxirəsalmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində ölümlə nəticələnən yol nəqliyyat hadisəsini törədərək hadisə yerindən qaçmış sürücü tutularaq istintağa cəlb edilib. Bununla bağlı Baş Prokurorluğu mətbuat xidməti məlumat yayıb. Belə ki, noyabrın 15-də saat 18 radələrində Göygöl rayonu ərazisində naməlum sürücünün idarə etdiyi VAZ-2121 markalı avtomobillə ötmə əməliyyatı zamanı idarəetməni itirib onunla eyni istiqamətdə hərəkət edən sürücü Cavad Kərimovun idarə etdiyi 99HM929 dövlət qeydiyyat nişanlı avtomobilə çırpılaraq dərəyə aşması nəticəsində avtomobildə olan sərnişinlər Niyamətdin Qocayev, Elnur Quliyev, Dilbər Kərimovanın müxtəlif dərəcəli bədən xəsarətləri alması, Gülnur Qocayevanın isə ölümünə səbəb olması, daha sonra onun hadisə yerindən qaçması faktına görə rayon polis şöbəsinin istintaq qrupunda Cinayət Məcəlləsinin 263.2 və 264-cü maddələri ilə cinayət işi başlanıb. Cinayət işi üzrə hadisə yerinə baxış keçirilib, zəruri ekspertizalar təyin olunub və digər təxirəsalınmaz istintaq hərəkətləri həyata keçirilib. Həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində qeyd olunan yol nəqliyyat hadisəsinin 25BC666 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü Talih İsmayılov tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edildiyindən o noyabrın 16-sında şübhəli şəxs qismində tutularaq istintağa cəlb olunub. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.